Oktyabrın 20-sində Xəzər rayon məhkəməsində hakim Ceyhun Qadimovun sədrliyi ilə Yeni Müsavat qəzetinin əməkdaşı Elmin Bədəlovun və Milli Yol qəzetinin müxbiri Anar Əliyevin Xəzər rayon polis idarəsinə qarşı cinayət işinin başlanmasının rədd edilməsi haqqında 17 avqust 2010-cu il tarixli qərarından verdikləri şikayət üzrə məhkəmənin hazırlığı icrası keçirilib. Məhkəmə qapalı keçirildiyindən media nümayəndələri zala buraxılmayıb. Prosesdən sonra iddiaçılardan Elmin Bədəlovun vəkili Fariz Namazlı Objektiv TV-yə bildirib ki, cinayət işinin düzgün araşdırılmaması, eləcə də ekspert rəylərinin jurnalistlərə təqdim edilmədiyi hakimə bildiriblər. Hakim Ceyhun Qədimov iş materialları ilə tanış olmaq üçün prosesi 21 oktyabr saat 14:45-ə təyin edib. Xatırladaq ki, 28 iyul 2010-cu il tarixdə Mərdəkəndə Varlılar məhəlləsindən reportaj hazırlayarkən jurnalistlər Elmin Bədəlov və Anar Gəraylı fiziki təzyiqlərə məruz qalıblar. Yeni Müsavat qəzetinin redaksiyasına məxsus fotoaparat zədələnib. Zərər çəkmişlər bildiriblər ki, Nəqliyyat Naziri Ziya Məmmədovun olduğu bilinən imarətin şəklini çəkən zaman mühafizəçilər tərəfindən döyülüblər. 3 saata yaxın saxlandıqdan sonra fotoaparatın yaddaşında olan şəkilləri silməklə yanaşı, kartı da sındıraraq jurnalistləri sərbəst bıraxıblar. Şikayətçilər baş vermiş hadisə ilə bağlı Xəzər rayon 1-ci polis bölməsinə şikayət ediblər. Daha sonra 2 avqust 2010-cu il tarixində jurnalistlərin fiziki təzyiqə məruz qalması ilə bağlı şikayət araşdırılma məqsədi ilə Xəzər rayon 1-ci polis bölməsindən alınaraq Xəzər rayon polis idarəsinin təhqiqat şöbəsinə verilib. Hər iki şikayətçi baş vermiş cinayət işinin düzgün araşdırılmadığını hesab edərək, Xəzər rayon polis idarəsi tərəfindən qəbul edilmiş 17 avqust 2010-cu il tarixdə cinayət işinin başlanmasının rədd edilməsi barədə qərarın qanunsuz olduğu üçün ləğv edilməsi və 28 iyul 2010-cu ildə döyülmə faktı ilə bağlı şikayətin ətrafı araşdırılması öhdəliyinin cavabdehin üzərinə qoyulması iddiası ilə məhkəməyə müraciət ediblər. Hər iki şikayətçi baş vermiş cinayət işinin düzgün araşdırılmadığını hesab edərək, Xəzər rayon polis idarəsi tərəfindən qəbul edilmiş 17 avqust 2010-cu il tarixdə cinayət işinin başlanmasının rədd edilməsi barədə qərarın qanunsuz olduğu üçün ləğv edilməsi və 28 iyul 2010-cu ildə döyülmə faktı ilə bağlı şikayətin ətrafında araşdırılması öhdəliyinin cavabdehin üzərinə qoyulması iddiası ilə məhkəməyə müraciət ediblər.